Gəncə şəhərində fərdi mənzillərdən birində yanğın hadisəsi olub. Oxasın bölgə müxbirinin verdiyi məlumata görə hadisə şəhərin Gülüstan qəsəbəsindəki 8 saylı binada qeydə alınıb. Hadisə nəticəsində 61-ci il təvəllüdlü Rızayeva Məhluqa Əliş qızı müxtəlif xəsarətlərlə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Yanğın zamanı 2 az yaşlı uşaq xilas edilib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 5 yanğın söndürən maşını cəlb olunub. İlkin məlumatlara görə yanğın elektrik naqillərində yaşanan qısa qapanma nəticəsində baş verib. Faktla bağlı araşdırma aparılır.